Hörmətli təhsil verənlər, təhsil verənlərin sertifikatlaşdırılması prosesinin test imtahanı ilə bağlı təqdimatı nəzərinizə çatdırırıq. İmtahan sistemi açıldıqda şəxsiyyət vəsiqəsinin seriya nömrəsini və ya FIN kodu müvafiq bölməyə qeyd edin. Otaq nəzarətçisi şifrəsini daxil etdikdən sonra daxil ol bölməsini klikləyin. Ekranın sol aşağı hissəsində istifadəniz üçün kalkulyator yerləşdirilib. Açılan səhifədə test imtahanı mərhələsi ilə bağlı təlimatla tanış olduqdan sonra təlimatı təsdiq et və imtahana başla butonunu klikləyin. Növbəti səhifədə 60 imtahan sualı qeyd edilmişdir. Sertifikatlaşdırmanın test imtahanı mərhələsində iştirakçılara 120 dəqiqə vaxt ayrılır. Nəzərinizə çatdırırıq ki, imtahana istədiyiniz sualdan başlaya bilərsiniz. Əvvəlcədən cavablandırdığınız sualın cavabını dəyişmək istəyirsinizsə, istədiyiniz digər variantı seçə bilərsiniz. Əgər cavablandırdığınız sual variantından əmin deyilsinizsə və sualı cavablandırmaq istəmirsinizsə, sıfırla düyməsinə klikləməlisiniz. Qeyd edək ki, test mərhələsində hər bir suala düzgün cavab 1 balla qiymətləndirilir. Səhv cavablar və ya sualın cavabsız qoyulması 0 bala bərabər tutulur. Nəzərinizə çatdırmaq istəyirdik ki, səhv cavablandırılmış suallar düzgün cavablara təsir göstərmir. Burada cavablandırdığınız suallar yaşıl, cavablandırmadığınız suallar qırmızı, hazırda olduğunuz sual isə sarı rəng ilə işarələnir. Sualları cavablandırdığınızdan əmin olduqdan sonra sonuncu suala gələrək imtahanı bitir butonunu klikləyib, şəxsiyyət vəsiqəsinin FIN kodunu müvafiq xanaya qeyd edərək imtahanı bitirə bilərsiniz. İmtahanın nəticəsi dərhal sonra ekranda görünür. İmtahan bitdikdən sonra 10 dəqiqə ərzində düzgün və səhv cavablandırdığınız suallarla tanış ola bilərsiniz. İmtahan nəticənizlə tanış olduqdan sonra ekranın sol tərəfində yerləşən çıxış butonu vasitəsilə səhifənizdən çıxış edə bilərsiniz. Sertifikatlaşdırma prosesində iştirak edəcək bütün təhsil verənlərə uğurlar arzulayırıq.